burada 5 nömrəli xəstəxanada 2 həftə, sonra 6 nömrəli balinsada, yenə özümün iştirakimlə, yenə təcrübə keçirdim. Lazım olan aparaturaların alınmasında həm Səhiyyə Nazirliyi, həm Cavid Qurbanov köməkliyi edib və çalışacağım ki, yenə necə ki burada işləyirəm, sizin ehtimadınızı ehtimadınızı doğrudan. Çox sağ olun. Bu bir kontenjant yani, açıq elan edilir, hər bir kabinetdən bizim həkimlərimiz var. Laboratoriyada deyərdik ki, bütün aparaturanı almışam, bir dənə kalqlograma qalmışdı, onu da almışam. Yəni, bizdə hormonlardır, sonra laktalanmalardır, bütün... Necəb Obadinin yanına git, bu arxeyin yoxlasın orada. Burada çəkiliş gedir. Git kabinətə, hə, var. Orada tutu qaldı qafiyyə, çənəni kimdən qaldı qoydu. Hə, burada keçəndən sonra... Gəl, oturur, oturur, orada siz oturur. Bu artıq gəldi, artıq doktor gəldi. Mən başını qaldırdım. Mən başını qaldırdım. Gəlin, alt qeydiyyətə gəlin. Hə, alt qeydiyyətə gəlin.